Bu gecə bütün mələklər və ruh Cənab-ı Cəbrail ya böyük bir mələk anlamında götürsək ki, yerə enir. Burada bir sual yaranır. Axı, mələk maddi varlıq deyil, onun endiyi yer haradır? Məsələn, bənzətmə, oxşatma, kənar bir şey də olsa məsələnin mahiyyətini istəyirəm başa düşək. Axı, bu bir təyyarə kimi deyil ki, gələ yeniş eləyə, xüsusi bir yerə qona. Bu, mücərrəd varlıqdır. Mücərrəd varlığın məkana ehtiyacı yoxdur. Bəs yaxşı tənəvvəlül mələikətü var ruh dedikdə, mələklər və ruh enir dedikdə hara inirlər? İmam-ı Cəfəri Sadiq və İmam Mühəmməd Baqirdən hədis var ki, əgər siz bizi inkar edənlərlə, bizi qəbul eləməyənlərlə mübahisə eləmək istəsəz, bu ayə ilə onlarla danışın. Onlardan soruşun, mələk maddi varlıqdır, ruh maddi varlıqdır. Bəs onun yeniş etdiyi yer, endiyi yer haradır? Məlum olur, zamanı imamsızdır. İmam-ı məsumdan xalidir. Tənəzzəlül mələikətü və ruh, mələklərin nazil olduğu insanın qəlbidir. Mən indi özümə deyirəm və sonra sizə üz tutaraq, xanımlı kişili deyirəm, bizim qəlbimiz o qəlbdirmi ki, o qədər müqəddəsdirmi ki, o qədər nuraniyyətə qərq olub ki, Allahın mələklərinin və ruhun nüzul etdiyi indiyi qəlb olsun. O qəlbə inər ki, o qəlb bugünə qədər qeybət eləməyib. O qəlbə inər ki, bir dəfə də olsun naməhrəmlə danışmayıb. O qəlbə inər ki, şeytanı vəsvəsiyə nəfsə uymayıb. Məyər bunlar bizdə olmadı mı? Məlum olur ki, mələklərin və ruhun nazil olduğu bizlər döyürük. İmam-ı Məsum, zamana imamı Əccəlallahu Teala Zuhurəhu Şərif, imam-ı zamandır.